قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، الصلاة والسلام على عبده ورسوله محمد وعلى آله وصحبه وسلم تسليما كثيرا. أما بعد، biz devam ediyoruz. Muamelatul hukam fi dovu kitabı ve sünnet. Kitap ve sünnet üzerinde hakimlerle münasebet. Şeyh Abdüsselam Bercis Rahimahullah'ın kitabı. Ve dedi ki Şeyh Rahimahullah tanıştı o meselelerden ki o meseleler bizde esastı. Ve biz başka cemiyetlerden, başka cemaatlardan, firgelerden farklanmışız. Öyle bu sifete göre. Ve bizim karışacağımız hiç ne yoktu. Onlar diyen mənada bu meselelere, xüsusən de o meseleler ki hakimle bağlıdır. Ve sebep de odur ki, kardeşler, hele ümmet indiyene kadar Allah Resulü Muhammed sallallahu aleyhi ve sellem'in sahabelerine ta bugüne kimi hele ümmetten hakime karşı çıkıp xeyir tapan gören, xeyir gören olmuyor. Ona göre. Sebeplerden biri de budur. Ve Şeyh Rahimallah Ali radiyallahu anh'ın İmam Ali'nin necə İmam Beyhaqi rivayet edib Şuab-ül İmən'də, yani Ali radiyallahu anh'dan soruşurlar, Ali radiyallahu anh'a deyirlər ki, bəs yani ümmət necə islah olacaq və ümmətin islahı nədir, necə olacaq? Və Ali radiyallahu anh deyir ki, ümmətin islahı buyurur ki, radiyallahu anhu, la yuslihu'n-nase illa emir. Yani insanları ancaq emirlər islah eləyə bilər. Başçılar. Və sonra buyurur ki, barrun əv facir. İstər günahkar olsun, istər xeyirxah olsun. Yani hakim Ali radiyallahu anh deyir ki, başçısı istər günahkar olsun, istər xeyirxah olsun, fərqi yoxdur. İnsanlar onun vasitəsilə düzəlir. Və soruşdular ki, əldən, qalu ya əmir əl-müminin, dedilər, ey müminə əmri, hədə bar, bu xeyirxahdır. Yəni, bu yaxşı əməllər eləyən hakimdir. Bununla insanlar islah olar. Fə keyfə bil fəcir, günahkarla necə islah olacaq ümmət? Və Əli radiyallahu anh buyurur ki, facir olsa da belə, hakim günahkar olsa da belə, yollar onun varlığı ilə əminləşir. Yəni, yollarda əminəmanlıq hakimin mövcudluğu ilə olur. Əgər facir bir hakim də olmasa ümmətin başında, o zaman yollar əmin olmaz. Yollar əmin olmaz. Yəni, insanlar nədənsə çəkinib, nədənsə qorxub, aydındır, əminəmanlığa riayət edirlər. Əgər o ricalul əmin, yəni əminəmanlığı qoruyan kişilər olmasa, fəsad olar yer üzərində. Vallahi fəsad olar. Və bu da hasil ola bilməz başçı olmadıqca. İnsanlar bir nəfərin ətrafında birləşmədikcə. Bu da Allah və Rasulunun təyin etdikləridir. Təbii ki, qardaşlar, bu məsələlər, ümumiyyətlə, mən məsələn, bəzən elə olur ki, biz deyirik, görəsən bu məsələ niyə bu qədər çox danışılır, niyə bu məsələ belə? Yadımıza gəlir, bizdən həmişə zəng edib soruşurlar və başqa qardaşlara zəng edirlər, soruşurlar. Kafir ölkəsində yaşamağın hökmünədir. Bir dənə fətva tapa bilmədik ki, desinlər ki, yaşayın. Tapa bilmədik də. Və deyir də, nə olub, dinimizi yaşayırıq, rahatdır, hər şey orada əladır, hər şey gözəldir. Gördünüz? Hadisələr elə cəryan elədi ki, bəzi müsəlmanlar məcbur qaldılar, döyüşdülər kafirlərin dəstəsində. Niyə görə? Tövsiyyə qula alimlər uzaq görəndilər. Və şəriət insan məsləhəti üçün danışır. Allah Taalanın ehtiyacı yoxdur və Rasulun ehtiyacı yoxdur, sallallahu aleyhi ve sellem.
Onlar deyiblər ki, biz islah olaq. Bugün hansısa bir məsələdə şəriət qadağan eləyirsə və ona yer ayırıbsa və xüsusən o barədə müstəqil kitablar yazılıbsa, deməli, məsələnin əhəmiyyətliyi göz qabağındadır. Və mühümdür, mühümdür, yəni işi bilən adamlara qulaq asmaq. Mühüm məsələdir bu. Kim tövsiyyə qulaq asıbsa, nicat tapıb. Kim tövsiyyədən uzaq düşübsa, uduzub. Hər bir şeydə belədir. Hər bir şeydə. Ona görə şəriətimiz qadağan eləyib, qəti şəkildə. Qəti şəkildə bu məsələni qadağan eləyib. Və Əli radiyallahu anh deyir ki, onun vasitəsi ilə cihad eləyirsən. Və həmsin deyib ki, onun kölgəsi vətəninin üstündə olur. Və onun gücü ilə həddər, hüdudlar təyin olunur. Və onun arxasında həcc olunur. Və onun arxa, yəni onun mövcudluğu ilə Allaha əminamanlıqda ibadət olunur. Baxın, biz məsciddə namaz qıldıq. Bizim xəbərimiz yox idi. Əminamanlığı kimlər qoruyurdu? Biz rahat elə bilirik, belə də olmalıdır. Elə dövlətlər var, onlarda belə deyil. Belə deyil onlarda. Mən yadıma gəlir, mən oxuyanda eşidirdin ki, hansısa bir məsciddə sübh namazında birini öldürüblər məsciddə. Kim öldürüb? Məsciddə gəlib adam öldürməyə. Bu özbaşınalığın, hakimin zəifliyin əlamətlərdəndir. Aydındır. Adam məsciddə gəlib adam öldürməyə. Təsəvvürünüzə gətirirsiniz bunu. Yəni qatil, cinayətkar gedib adam öldürəndə, yəni hardasa boşa düşmək olur. Amma məsciddə gəlmək, məsciddə adam öldürmək, artıq bu nə deməkdir? Bu artıq başlı-başınalıqdır. Elhamdülillah, biz əmin şəkildə günün istədiyimiz vaxtı yaxınlaşırıq məsciddə, namaz qılırıq əmin şəkildə və ölkəmizdə hansı yerdə məscid var, fərqi yoxdur. Girib rahat namaz qıla bilirik, heç kim bizə işinilmir. Qardaşlar, sizə elə gəlmirmi ki, bu dövlətdə olan əminamanlığın izharıdır və bu əminamanlıq hakimsiz ola bilməz? Bu böyük neymətdir. Mən keçən dəfə də dərsdə dedim, bugün bizim məsciddərdə qıldığımız hər bir namazdan əmir sahibinin savabı var. Və bu sözü qərib götürmə. Niyə? Çünki o icazə verir o məsciddən açılmağına. O icazə verir. O icazə verməsə açmazlar. O icazə verməsə bağlayarlar. Necə məsələn, bəziləri bağladılar. O icazə verməsə kimlərsə danışa bilməz. Necə bəzi danışanları qovdular ölkəmizdən. Özünüz də bəzilərini bilirsiniz. Aydındır. Ona görə xeyir nə qədər yayılırsa, orada aydındır, hakimin əli var xeyirdə. Bugün insanlar başa düşmürlər bəzi şeyləri, bəzi şeylərdə fəhimləri dardır. Baxın, bir nəfərdən soruşsan, xüsusən də o insanlar ki, onların yəni, müəyyən məsələlərdə fikirləri qarışıqdır. Və sən elə bilmə ki, fikir kiçik bir şeydir, fikir təhlükəli şeydir. İnsanı həlakə aparan fikridir. İnsan bir şey birinci fikirləşir, sonra əzaları o fikirləri icra eləməyə başlayır. Nə fikirləşir, onu eləyir. Nə qəlbindən keçirdir, qəlbi komandirdir. Əmr edir əzalarına və əzaları icra eləyir o. O əmrləri və o qadağaları. Və soruşsan birindən ki, məsələn, desən ki, səncə müsəlman bir hakim kafir bir başçının dövlətinin müstəqilliyi gününü təbrik edir. Zəng edir, deyir ki, təbrik edirəm səni, təbrik edirəm, ölkəm müstəqil olub. Bunun hökmü nədir? Deyəcək, küfür. Küfür ölkəsi hakimi, kafir. Belə deyəcək. Belə deyəcək, nəyin ki, kafir? Müsəlman ölkəsinə razı deyil o ki, müstəqillik gününə təbrik olsun. Şeyx İbn Bazdan soruşurlar Rahim Allahdan fətvalarında. Və mən Şeyx İbn Bazın fətvasını oxuyanda başa düşdüm ki, şəriətdə geniş ağıl sahib olmalısan, düzgün fəhim sahib olmalısan, baxışların iti olmalıdır məsələlərə. Belə yox, dar. Şəriətin hər bir məsələsinin öz babı var.
Yani kapısı var. Sen o meseleden danışırsan sonra get o kapını aç. O kapıda varid olan bütün meselelere bak. Sonra denen ki olar ya olmaz. Ve bu fetvanla, bu kelimenle şeriatın məqsədlerini yadından çıxarma. Ve bil ki şeriatımızın məqsədi xeyirleri cəlb eləyib zərəri dəf eləməkdir. Bu Muhammed sallallahu aleyhi ve sellemin gəlmə qayəsidir. Xeyri cəlb eləmək və şəri dəf eləmək. Ya xeyri tam cəlb eləmək, ya qismən də olsa bacardığı qədər cəlb eləmək, ya şəri tam dəf eləmək, ya da bacardığı qədər dəf eləmək. Nə qədər şərdən azaltsan, o qədər şəriyyətin məqsədlərindən hansısa bir məqsədi icra eləmiş olursun. Şeyh bin Bazan soruşurlar, belə bir şey olar mı, olmaz mı? Şeyh bin Bazan rahimehullah deyir ki, Allah rəhmət eləsin. Buyurur ki, belə şey şəriyyətdə yoxdur. Gör, alimin cavabına var. Birinci, əsli qeyd edir. Belə şey şəriyyətdə yoxdur. Sonra deyir ki, əgər hansısa bir müsəlman hakim öz ölkəsinin xeyrini güdərək və həmin düşmanın zərərini dəf eləyərək və öz ölkəsində məsləhət baxımından hansısa bir kafir ölkəsinin başçısını təbrik eləsə, müstəqillik gündən küfr eləməz. Çünki burada nə var? Feil özü özlüyündə müstəqil olmaz. Amma hansısa bir xeyri cəlb eləyəcək, hansısa bir şəri dəf eləyəcək, o zaman görürsən ki, dəyişir məsələ hökmü. Amma bugün elə insanlar var, elə bir ki, danışırlar hələ necə gəldi. Və hakimlərin əməllərini təhlil eləyirlər. Alimlərə dönmədən. Deyir, bax, filan kəslə görüşdü. Bax, filan kəsə belə elədi. Bax, filan kəsə kafirə belə vəd verdi. Olmaz bəyən? Olar. Çünki şəriət məqsədlərdən ibarətdir. Və şəriət belə deyil. Mən bir hədis bilirəm, sən bir ayə bilirsən, gəl üst-üstə qoyaq, bir üstə gəl, bir bərabərdir ki. Şəriət belə deyil. Şəriət bir hədisdən, bir ayədən ibarət deyil. Şəriət ibarətdir ayələr və hədislərin cəmindən məsələ haqqında. Şəriət aiddir o məsələnin anlayışı sahabələr baxımından. Sonra tabeinlər, sonra onlardan sonra gələn ətba tabeinlər, sonra sələfin ümməti, alimlər, onlar nə deyiblər? Belə yox, məndə ayə var, məndə hədis var. Mən belə bir şeyi hədislə bilirəm, mən belə bir şeyi ayə ilə bilirəm. Məyər o fətvanı deyən alimlər, hansılar ki, onlar izhar olublar imamlığı ilə məmurlar o ayələr, o hədisləri bilmirlər. Əksinə, səndən də yaxşı bilirlər, lakin onların baxışları başqadır. Düzgün baxmaq qabiliyyətləri var məsələlərə. Və əlimizdə bir qayda var, usul qaydası. Alimlər deyir ki, Əl-hukmə alə şey fər'un ən təsavvirihi. Bir şeyə hökm eləmək onu təsəvvürə bağlıdır. Bu məsələ çox mühümdür. Bir şeyə hökm eləmək onu təsəvvürə bağlıdır. Yəni, onun barədə səndə olan təsəvvürə bağlıdır sənin o şeyə hökm eləmək. Məsələn, səndən hansısa bir su haqqında soruşurlar. Bu suda dəstəmaz almaq olar mı, olmaz mı? Sənin o sudan dəstəmaz almaq olar və ya olmaz hökmün sənin o barədə olan, yəni o su barədə olan təsəvvürə bağlıdır. Bir məsələyə hökm eləmək onun təsəvvürünə bağlıdır. Sən necə ölkədə olan hərəkətləri, cəriyanları, hadisələri yəni təsəvvür eləyə bilərsən və ora hökm eləyə bilərsən, eləyə bilmərsən. Aydındır. Hökmü eləyə bilər yalnız o məsələdə hakim. Çünki ihtiva eləyib, özündə ihtiva eləyib. Yəni onda artıq cəm olub ölkəsi barədə olan əhval. Hansısa bir hökmün verildiyi zaman o hökmün zərər mi olacağı, xeyir mi olacağı onun anlamında başqa, sənin anlamında başqadır. Çünki baxışlar müxtəlifdir və baxışların müxtəlif olmaları da hökm haqqında olan təsəvvürün çoxluğuna və azlığına bağlıdır. Səndə olan təsəvvür azdır, onda olan təsəvvür çoxdur. Ona görə Əli radiyallahu anhın sözü deməsi ki, onunla hətta facir olsa belə onunla yollar əminəmanlıqda olur. Onun kölgəsi əhlinin, dövlətinin üzərində olur. Onunla kafir düşmanlara qarşı vuruşulur. Və onunla həddər hüdudlar təyin olunur. Bunlar böyük neymətlərdir, qardaşlar. Biz bugün tam ətrafımızda olan başqa dövlətlərə, istər müsəlman, istər kafir, biraz ağınla baxsaq, vallahi görərik ki, bizim
Biz ne kadar böyle nimet içindeyiz. Ve bunu hele böyle adamlar yürütmür. Vallahi ben bu kelimeleri demeyle hiç kime hiç tarifle hiç marağım da yoktu. Sadece şeriatımız var bizim. Bizim dinimiz var. Ay pisliklerden danışanlar. Danışın yaxşılıqlardan da. Danışın yaxşılıqlardan da. Danışın salih əməllərdən də. Görəsən danışmazlar. Vallahi insanlar nankordur. Və nankorluqları da onların əməllərində izhardır, zahirdir. Bugün nə qədər insanlar var, hələ indi də onlar var. Onlar deyirdilər ki, Qarabağı heç vaxt ala bilməyəcəyik. Heç vaxt filan torpaqları ala bilməyəcəyik. Heç vaxtı Qubadlı qayıtmayacaq, Zəngilan, Laçın, Şuşa. Qayıtıb getdi, satdılar. Belə-belə sözlər vardı. Var idi, yox idi. Var idi. Nə oldu onların zənləri? Təksib oldu olan zənləri. Təksib oldu. Onlar zənn etdilər və yalan zənn etdilər. Böhtan dedilər. Aydındır. Özün qiyamət günü yüklədi. Və elə bir yüklə yüklədi ki, elə bir adamın haqqına girdi ki, və ya elə bir adamların haqqına girdi ki, onlardan bəziləri öldü, getdi, halallıq ala bilmədi. Elələri də var ki, sağdır, halallıq almağa şansları yoxdur. Yəni, gedib qəbuluna düşə bilməyəcəklər. Ki, hətta halallıq alsın. Təhlükəli yeri özümü salmışsın. Və həqiqətən də insan gərək dilinə malik ola. Ona görə Muaz radiyallahu anh soruşur ki, ya Rasulallah, məyər biz danışdıqlarımıza görə də soruşulacaq, bir anan sənə ağlasın, ey Muaz. Məyər insanlar cəhənnəmə dilləri ilə yığdıqlarının və ya qazandıqlarının ucubatından girməyəcəklər. Və sən, əgər bir adi müsəlmanın, qeybəti ilə və ya böhtanı ilə bu vəziyyətə düşə biləcəksənsə, bəs hakimə nə deyirsən? Hansı ki, hər bir kəsin belində onun beyyəti var. Hər bir kəsin belində onun beyyəti var. Və biz beyyət eləmişik həm asanlıqdan çətinlikdə bəzi adamlar, hətta müsəlman, hətta ibadət eləyənlər beyyət sözünü bilmirlər. Beyyət, yəni sən hakimə beyyət eləyirsən. Həm çətinlikdə, həm asanlıqda, həm aclıqda, həm toxluqda. Çoxlarının beyyəti ancaq toxluqda və firavanlıqdadır. Və sahabələr demədilər ki, Allah Rasulu, biz sənə beyyət eləyirik həm çətinlikdə, həm asanlıqda. Həm qıtlıqda, həm bolluqda. Hansı sahabi Allah Rasulü sallallahu aleyhi ve sellemdən beyyətini çəkdi, dedi, əlimi çəkirəm beyyətindən, çünki vəziyyət yaxşı deyil. Hətta sahabilərdən bəzilər, hətta bəzi qadınlar belə ölümə belə beyyət elədilər. Ki, ya Rasulallah, sən nəni? Ona görə Peyğəmbərimiz Muhammed sallallahu aleyhi ve sellemin sünnəsi hakimlərə beyyət eləyib və onlara yaxşılıqlarda itaat eləməkdir. Pis əməllərdə itaat eləmə. Yəni, məsələn, əmr eləsə ki, sigaret çək, çəkmə. Eləmir, ha, əmr. Eləmir. Birdən eləsə. Əmr eləsə ki, hər kəs evində içki içsin, içmə. Eləmir, ha. Əksinə deyək ki, cavanlar, içki içməyin, narkotiklə məşğul olmayın, nə bilim, nə eləməyin, nə eləməyin. Aydındır. Yəni, bunlar hamısı göz qabağındadır, görünür. Və necə deyirlər, görünən kəndin bələdçisi olmaz. Amma bəzi insanlar üçün lazımdır. Hətta bəyan olsun deyə. Və Əli radiyallahu anhunun sözləri hansı ki bəyan eləyib, Əli radiyallahu anhu bunu azğın hakim üçün deyib, günahkar, facir. Facir bilirsiniz nə deməkdir? Günahlarında həddin aşan. Facir. Allah təala buyurur ki, Əfəmən kənə müminən, kəmən kənə facira, müminlə facir birdir. Facir müminin ziddidir. Lakin facir olsa da belə, facir deyil ha. Mən fucurun görməmişəm, böyük. Aydındır. Amma hətta facir olsa belə, olmaz. Lakin bəzi sən gördüyün şeylər, bunlar yəni mazhardır, görünən şeydir. Sən bilmirsən hakim onu niyə eləyir? Peyğəmbər sallallahu aleyhi və səlləm Hudeybiyyə sülhündə müşriklərin qoyduğu 10 dənə qanunla razılaşdı. Allahın hökmü idi. Müşriklər Peyğəmbər sallallahu aleyhi ve sellem Hüdeybiyyə günü qoymadılar Məkkəyə daxil olmağa. 10 dənə də şərt qoydular qabağına. Dedilər, ya qəbul elə, ya da qəbul eləmə. İstədin, istəmədin, budur.
Ne dedi Peygamber sallallahu aleyhi ve sellem? Dedi, kabul edelim şartları. Kafir oldu Peygamber sallallahu aleyhi ve sellem. Hayır, ümmetin halını düşündü. O vakti zayıf idi. O vakti zayıf idi. Ona göre Şeyhülislam bin Teymiyye rahimahullah deyir, Müslümanlar zayıf olanda Mekke ayelerini götürürük. Mekke ayeleri Müslümanlar zayıf olan vakti nazlı olup soku. Mekke ayeleri Müslümanların zayıf vaktiydi. Müslümanlar güçlü olanda Medine'deki ayeleri tetbik edirik. Ehkamlar, hedler, hududlar. Hansı dönemiydi Hudeybiye? Ve ne dedi Peygamber sallallahu aleyhi ve sellem? Razılaştı. Razılaştı. Ne dedi Ömer? Dedi ya Resulallah. Bizim ölülerimiz cennette, onların ölüleri cehennemde değil. Dedi ha, öyle de Ömer. Dedi biz hakkız, onlar da batil değil. Dedi öyle de Ömer. Dedi niye göre onlarla razılaştı sanki? Fikir ver, hissi yanaşmak başkadır. Elmi ve düşünceli ve akıbeti düşünüp yanaşma başkadır. Ömer bin Hattab radıyallahu hissi yanaştı meseleye. Dedi ya Resulallah, yani biz Müslüman, biz düz, biz hak, bizim ölülerimiz cennette olan ki cehennemde. Necə yansam, döyüşür yollarına. Necə bəzilər deyir, belə, sən ne deyil kardeş? Sən otur, öz işinle məşğul ol. Min husnul islamil mar'i terkuhu mə lə yəni. Müslüman kişinin gözəlliyindən de özünə aid olan şeylerle məşğul olsun. Eğer sen özünde ait olmayan şeylerle meşgul olursan, demeli senin güzelliğinden, İslam'ın güzelliğinden değil. Ve bu hadisin eks manası odur ki, Müslüman kişinin pisliğindendir ki, İslam'ının pisliğindendir ki, özünde ait olmayan şeylerle meşgul olur. Hadisin eks manası, mefhum muhalefesi budur. Eks manası. Ne diyor Peygamber sallallahu aleyhi ve sellem? Deyir, ey Ömer, git, ben Allah'a Resulüyüm. Yani, ayet nazıl olur. İnna fetehna leke fethem mubina. Biz sana açıq aşkar fətih verəcəyik. 10 il müqavilə bağlayıblar. 10 il. Allah deyir ki, yaxında fəth olacaq. Ömər ibn Xattab gəl Abbaqırın yanına. Deyir, Abbaqır, mən şey eləmədi. Sözümə baxmadı. Sən yaxınsan ona. Getdin əyin ki, belə-belə. Bu məsələnin fikrini deyilsin, rəyin deyilsin. Peyğəmbər salsın, Abbaqır deyir ki, o Allahın rasuludur. Şey. Belə deyib, belə də olmalıdır. Və salam. Aydındır. Ona görə nə, yəni hakim qərar verirsə, sadir olursa ondan, sənə səhv görsənsə belə, o sənə elə gəlir. A, niyə belə, bilirsiniz bu söhbətlər düzgün deyil. Dəfələrlə insan deyir ki, mən istəmirəm qətl olsun, istəmirəm insanlar ölsün, istəmirəm müharibə olsun, istəmirəm, aydındır. Və dəfələrlə xeyrə irşadı var. Və xüsusən də qardaşlar, bu məsələlərdən danışmaq bugün bizə vacibdir, çünki əks təbliğat güclüdür. Əks təbliğat güclüdür. Və bu vətən bizim böyük evimizdir. Vətən bizim böyük evimizdir. O evin içində balaca bir evimiz var hələmizin. Əgər biz onu qorumasaq, sabah kim onu qoruyacaq? Biri dəvəti ilə qoruyur, biri malı ilə, biri canı ilə. Hər kəs bir cür. Sənin evin də qabağını gəlib kimsə qorumalı deyil ki, öz evin qabağını qoru. Sən də yolun, həyətin, əmin amanlığını özün təmin elə. Yardımçı ol. Demirəm əyni və paltar geyin deyən orada. Yox, yardım elə. Yardımçı ol. Aydındır. Ona görə bu məsələlər bizim üçün əzəmətli və mühüm məsələ. Mən inşallah elə Əli radiyallahu anh bu kəlməsi ilə bitirirəm. Elə bu dünənki dərsdə də axırıncı söz bu oldu. Lakin mən ehtiyac bildim ki, biraz da təfsilatı danışaq bu məsələ barədə. Və kim istəyirsə başa düşsün Peyğəmbər sallallahu aleyhi ve sellemin hakimlər barədə dediyi şeyləri, baxsın Peyğəmbər sallallahu aleyhi ve sellemin hədislərinə və baxsın sahabələrin əməllərinə. Baxsın sahabələrin əməllərinə. Ona görə mən bir qıssa danışmışdım eyb etməz sahabələrdən. O qıssanı təkrar edeyim. Məsələ ilə ciddi əlaqası olduğuna görə. Bir gün Peyğəmbər sallallahu aleyhi ve sellem bir ordu göndərir. Orduya bir nəfər təyin eləyir və deyir ki, bu adamı eşidin və itaat eləyin. Ordu gedir, döyüş olur, döyüşürlər və sahabələrdən biri bir müşriklə döyüşür üzbəyüz. Döyüşür üzbəyüz, o müşrikdən götürdüyü, onu qətl edir, öldürür döyüşdə, meydanda. Onun üzərində olan bütün şeyləri götürür. Götürür, əskərlər içərisində yayılır ki, bir sahabi, bir nəfər ordudan
Yani düşman ordusundan bir nəfərə qalib gəlib, üzərindəki qənimətləri götürüb, ortaya gətirib qoymayıb. Yəni, əmirin xəbəri yoxdur. Əmir onu çağırır. Deyir, ey filan kəs, nə götürülmüşsəsə gətir qoy. Deyir ki, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem deyib ki, kim döyüşdə döyüşsə üzbəüz düşmanla, hədis səhihdir. Düşmanla üzbəüz döyüşsə, ondan qəniməti götürsə belə, o onundur. Yəni üzbəüz döyüşdüyü öldürsən, üzərindəkini götürsən, o öldürənindir döyüşdə. Və bu mənimdir. Hər halda əmir deyir ki, yox, qoy bura. Qoy bura. Gedər yallah Rasulun yanına sallallahu aleyhi ve sellemin həll eləyir məsələni. Yani zulm eləyirdi, zalim idi. Bu adam, bu kişi başlayır cemaatin ordunun içərisində ordunun başçısına qarşı anti təbliğat eləməyə. Onu pisləməyə. Kim müəllimdən aldı, mən ona hədis dedim, müəllimdən aldı. Gəlir Mədinəyə Allah Rasulun yanına. Muhammed sallallahu aleyhi ve sellem. Allah Rasulü hakimi çağırır, təyin etdiyi hakimi. Və o kişini çağırır. Deyir, necə ol, deyib, ey Allah Rasul, döyüşdün, mənim idi, götürdüm. Deyir, hakimə deyir ki, götür onu, ver ona. Götür onu, nə idi? Ver ona, qoy, onundur. Çünki üzbəyüz döyüşüb qazanıb, onundur. Gedəndən sonra, o adam gedəndən sonra, hakim deyir ki, ya Rasulallah, o sonra mənim arxamca danışdı, ordunun içərisində təşviş yarattı. Peyğəmbər sonu ki, onu çağırın. Deyir, götürdüklərini qoy yerinə, sən ona layiq deyilsən. Subhanallah iladayım. Ona görə, məsələlər əhəmiyyətlidir, belə deyil. Belə deyil, burada məsələlər var, burada bablar var, burada söhbətlər var, burada hədislər var, əsərlər var, belə deyil. Və ona görə, həmdələ, ən yaxşı özvü qoru, dilivi qoru, hakim barədə kim hakimi alçatsa, Allah onu alçalacaq. Mən əhənə sultan, əhənəhullah. Mən əkramə sultan, əkramahullah. Kim sultanı alçatsa, Allah onu alçalacaq. Kim sultana ikram eləsə, Allah onu ikram eləyəcək. Mənə kəlməm deyil, hədisdir. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem səhih hədisdə buyurur ki, aycındır, hədis Buxari və Müslimdədir. Bu bizim etiqadımızdır, elhamdülillah. Biz bununla Allah'a yaxınlaşırıq. Heç kimə yox, Allaha. Etiqadımız budur. Heç nə də güdmürük. Nə səna, nə tərif. Bu bizim əqidəmizdir. Bu əqidə ilə də sevinirik, elhamdülillah. Bu əqidə ilə sevinirik. Çünki biz nə ixvan deyilik, nə xvaric deyilik, nə hansısa bir dəstədən deyilik. Aydındır. Biz Azərbaycanlıyıq. Vətənimiz Azərbaycandır. Ölkəmiz Azərbaycandır. Elhamdülillah müstəqil. Başçımız müsəlmandır. Eşidirik və itaat edirik. Bu bizim əqidəmizdir. Aydındır. Açıq deyirik bunu da, heç ödəndə çəkinmirik. Və heç nəyə də yaltaqlanmırıq bu barədə. Heç kimədir. Aydındır. Çünki Muhammed sallallahu aleyhi ve sellem bizə belə öyrədib. Kimə də maraqlı olsa bu barədə 200 dənə hədis var. 200 dənə. Aydındır. 200 dənə. Gör, Allah Rasulü 200 dənə hakimdən danışıb. Subhanallah. Allah Teala İbn-i Qeym deyir ki, Quranda 200 dənə yerdə özündən qorxmaqdan danışıb. 200 dənə yerdə. Yəni, mühüm olduğuna görə Allahdan qorxmağın. Və Peyğəmbər səsən mühüm olduğuna görə hakimlərdən danışıb. 200 dənə yerdə. Balaca şey deyil, ha? Balaca şey deyil. Allah hamıza kömək olsun, qardaşlar. Səlamu aleykum.